Ötən gecə paytaxtda qətl hadisəsi baş verib. Ürəyindən vurulan Ramin Əliyev xəstəxanada dünyasını dəyişib. Şərifatın növbədə olan əməkdaşımız Rüstəm Eldaroğlunu eşitək. Bakı Nərmanov rayonunda qətl hadisəsi törədilib. Bıçaq yarası alan 32 yaşlı paytaxt sakini Əliyev Ramin Məzahiroğlu təcili olaraq 3 saylı şəhər xəstəxanasına aparılıb. Həkimlər tərəfindən müayinə olunan zaman onun yolda dünyasını dəyişdiyi məlum olub. Hadisədən xəbər tutan Nərmanov rayon polis idarəsinin və prokurorluq əməkdaşları qətlin təfərrüatlarına aydınlıq gətirməyə çalışıblar. Məlum olub ki, Ramin Əliyev öz şəxsi avtomobilində Ziya Bünyadov prospektində yaralı halda tapılıb. İlkin məlumata görə mərhum ürək nahiyəsindən aldığı bir bıçaq zərbəsi nəticəsində dünyasını dəyişib. Xəstəxanada olan mərhumun yaxınlarından aldığımız məlumata görə Ramin Əliyevlər ailəsinin yeganə övladı olub. Hadisəni törədən şəxs və ya şəxslərin müəyyən edilməsi üçün rayon hüquq mühafizə orqanları əməkdaşları gücləndirilmiş rejimdə işlərə başlayıblar. Qətlə bağlı Nərmanov rayon polis idarəsinin 17-ci polis bölməsindən məlumat almağa çalışsaq da, bizə yalnız bağlı qapılarla cavab verməyi üstün tutdular. Faktla bağlı isə rayon prokurorluğunda cinayət işi başlanılıb. Araşdırmalar aparılır.